Salam əziz şagirdlərimiz. Bugünkü dərsimizdə tabeli mərkəb cümlələrin sadələşdirilməsi haqqında danışacağıq. Burada öyrənəcəyimiz məsələlər hansılardır? Tabeli mərkəb cümlənin sadələşdirilə bilməsi, sadələşdirilə bilməyən tabeli mərkəb cümlələr, budaq cümlə çevirilərkən diqqət edəcək xüsuslar, budaq cümlələr nəyə çevrilir və bəzi sadə cümlələrin tabeli mərkəb cümləyə çevrilməsi barədə məlumat əldə edəcəyik. Bunlardan sonra isə mövzu ilə bağlı tapşırıqlara diqqət edəcəyik. Əvvəla, tabeli mürəkkəb cümlələri sadə cümləyə çevirmək mümkündür. Tabeli mürəkkəb cümlələr sadə cümləyə çevrilərkən budaq cümlələri əsasən feili birləşmələrə çevrilir. Bəzən olar ki, budaq cümlə qısa olar, bu təsriflənməyən feil formasında da qabağımıza çıxa bilər, amma daha çox feili birləşmələr şəklində özünü göstərir. Bu zaman baş cümlədən meydana gələn suala fikir vermək lazımdır. Baş cümlədəki sual nədirsə, budaq cümlədə həmin suala cavab verəcək şəkilə salınmalıdır. Yəni, mübtədanın sualına cavab verirsə, budaq cümlə mübtəda formasında olacaq. Xəbərin sualına cavab verirsə, budaq cümlə xəbər formasında olacaq. Təyinin sualına cavab verirsə, budaq cümlə təyin formasında olacaq və s. Tərkibə çevrilmiş hissə daha sonra baş cümləyə əlavə olunur. Məsələn, belə bir nümunəyə baxaq. Kim mütaliə etməsə, düşünməkdən də əl çəkər. Əvvəla bağlayıcı vasitə kimi kim və sasə şəkilsini burada görürük. İkinci tərəfdən, yəni baş cümlədən kim sualı meydana gəlir. Yəni artıq sual meydana gələn tərəf baş cümlə olacaq. Eyni zamanda bizim əvvəlki dərslərdən qeydimiz var idi ki, bağlayıcı sözlər və sasə şəkilsi olan tərəf həmişə budaq cümlədir. Deməli, cümləmizin sxemi birinci budaq cümlə, sonra baş cümlə formatındadır. Və meydana gələn sual kim sualı olduğu üçün mütaliə etməsə cümləsi kim sualı olacaq formaya salınmalıdır. Mütaliə etməyənlər və yaxud da ki, mütaliə etməyən təkdə də ola bilər. Bu formada kim sualına cavab verir? Və düşünməkdən də əl çəkər. Kim? Mütaliə etməyən və yaxud da ki, mütaliə etməyənlər. Cümlə ilə bitişdirdiyimiz zaman mütaliə etməyənlər düşünməkdən də əl çəkər şəklində sadələşir. Və baxırıq, budaq cümlə feili sifət formasında sadələşmişdir. Sabah hamı biləcək ki, bu kəndin əsl sakinləri hara gedib. Ki, tabeli bağlayıcından bağlanıb və birinci tərəfdən belə bir sual meydana gəlir. Nəyi biləcək? Sual meydana gələn tərəf baş cümlə, o suala cavab olan tərəf budaq cümlə olacaq. Bu kəndin əsl sakinləri hara gedib cümləsini nəyi sualına cavab verəcək formaya salmalıyıq. Beləliklə, bu kəndin əsl sakinlərinin hara getdiyini dediyimiz zaman nəyə sualına cavab verir? Və bu hissəni baş cümləyə əlavə eləməliyik. Sabah hamı biləcək. Və nəticə etibarilən görürük ki, bu sadələşən hissə feili sifət tərkibidir. Cümləmiz də sabah hamı bu kəndin əsl sakinlərinin hara getdiyini biləcək şəklində olur. Və buradan görürük ki, baş cümlədə hər hansı bir dəyişiklik olmur. Sadələşmiş hissə bura əlavə edilir. Tabeli mürəkkəb cümlə sadələşdirilərkən bağlayıcı vasitələr atılır. Əvvəlki cümlədə kim və sasə atılmışdır. Bu birisi cümlədə ki tabelilik bağlayıcı atılmışdır və cümlə sadə cümləyə çevrilmişdir. Baş cümlədə heç bir dəyişiklik olmur. Yalnız söz birləşməsinə çevrilmiş budaq cümlə buraya əlavə olunur. Budaq cümləsi baş cümlədən əvvəl gələrək şərt məzmunu daşıyan tabeli mürəkkəb cümlələr sadələşdirilmir. Bu da başqa bir məsələdir. Yəni, bütün tabeli mürəkkəb cümlələr sadə cümləyə çevrilə bilmir. Şərt məzmunu bildirən və budaq cümləsi baş cümlədən əvvəl gələn bu tipli cümlələr sadə cümləyə çevrilə bilmir. İndiki oynamaq istəmirsən, artıq komandada yerin yoxdur. İndiki oynamaq istəmirsən, şərt məzmunu bildirir və budaq cümləsi baş cümlədən əvvəl gəlir. Bunlar sadələşdirilə bilmir. Eyni zamanda, hər gah mən deyənlə razılaşsan, bizi də sevindirmiş olarsan, yenə eyni formatdadır. Gəlmək istəyir, gəlsin. Burada da yenə budaq cümlə şərt məzmunu bildirir və baş cümlədən əvvəl gəlir. Bu tipli cümlələr, bir daha qeyd edirəm ki, sadələşdirilə bilməz. Budaq cümləsi qarşılaşdırma məzmunu ifadə edən tabeli mürəkkəb cümlələr
baxmayaraq və ya halda sözlərinin kömək ilə sadələşir. Hava küləkli olsa da tarlada qızğın iş gedirdi. Sada ilə birləşən cümlələr qarşılaşdırma məzmunu bildirir. Bunlar da sadələşərkən ya baxmayaraq ya da halda sözlərinin kömək ilə sadələşə bilər. Hər ikisi ilə sadələşə bilər. Hava küləkli olmasına baxmayaraq tarlada qızğın iş gedirdi və yaxud da ki, hava küləkli olduğu halda tarlada qızğın iş gedirdi deyə bilərik. Doğrudur, biz onun haqqında çox eşitmişdik, lakin görüşməmişdik. Yenə bunun sadələşməsi bu iki sözün iştirakı ilə birlikdə olacaqdır. Biz onun haqqında çox eşitdiyimiz halda görüşməmişdik və yaxud da ki, bizim onun haqqında çox eşitməyimizə baxmayaraq görüşməmişdik şəklində deyə bilərik. Nə qədər ona məsləhət versək də xeyri olmadı. Yenə sadə vasitəsindən bağlanıbdır. Yenə baxmayaraq və yaxud da ki, halda sözlərindən birisindən istifadə edə bilərik. Ona məsləhət verməyimizə baxmayaraq xeyri olmadı. Düzdür, Kərəmin dedikləri müşkül məsələ idi. Amma başqa çarəmiz yox idi. Kərəmin dedikləri müşkül məsələ olduğu halda başqa çarəmiz yox idi. Burada diqqət edəcəyimiz xüsus nədir şagirdlər? Baxmayaraq və halda sözlərindən sadələşən bu cümlələrdə həmin sözlərdən sonra, yəni baxmayaraq və halda sözlərindən sonra virgül qoyulmalıdır. Bəzən budaq cümlə sadələşdirilərkən əlavə sözlər artırıla bilər. Hara getsəm, orada hərarətlə qarşılaşdım. Harada hərarətlə qarşılaşdım sualına cavab verir. Orada sözü həmin suala tam cavab olmadığı üçün budaq cümlə həmin sözün yerində işlənəcək. Getdiyim yerdə hərarətlə qarşılandığım şəklində sadələşir. Kim öz vətənindədirsə, özünü xoşbəxt saya bilər. Kim özünü xoşbəxt saya bilər? Belə bir sual meydana gəlir. Öz vətənindədirsə cümləsini də kim sualına cavab verən formaya salmalıyıq. Öz vətənində olan özünü xoşbəxt saya bilər. Burada biz olan sözünü əlavə eləmiş olduq. Sən verənləri bu şərtlə qəbul edərəm ki, pulunu götürəsin. Hansı şərtlə qəbul edirəm? Belə bir sual meydana gəlir. Pulunu götürəsən hansı şərtlə sualının yerinə keçməlidir? Sən verənləri pulunu götürməyin şərti ilə qəbul edərəm şəklində sadələşir. Burada da şərti ilə sözü əlavə edilir. Biz onunla razılaşa bilmədik, çünki dedikləri ağlıma yatmadı. Biz onunla razılaşa bilmədik, nə üçün razılaşa bilmədik, nəyə görə razılaşa bilmədik şəklində suallar meydana gəlir. Yəni, burada da üçün və yaxud da ki, görə qoşmasından hər hansı bir istifadə oluna bilər. Dedikləri ağlıma yatmadığı üçün biz onunla razılaşa bilmədik. Burada da üçün qoşması əlavə edilmişdir. Bəzən suallarda sadə cümlələr verilərək onlardan hansının tabeli mürəkkəb cümləyə çevrilə bilməsi soruşulur. Biz bayaq mürəkkəb cümləni sadə cümləyə çevirirdik, indi isə sadədən mürəkkəbə doğru gedirdik, yəni sadə cümləni mürəkkəb cümləyə çevirmək məsələsi. Bununla bağlı da suallar qabağımıza çıxa bilir. Bu zaman diqqət edəcəyimiz xüsuslar nələrdir? Əvvəlki hissələrdən öyrəndik ki, tabeli mürəkkəb cümlələr sadələşdirilərkən təsriflənməyən feillərə və ya tərkiblərə çevrilir. Ona görə də verilmiş cümlədə təsriflənməyən feilin və ya tərkibin olub-olmamasına baxmalıyıq. Belə bir nümunə üzərində göstərək, oxuyarkən insanı düşündürən kitabları xoşlayıram. Burada görürük ki, tərkib olan hissə oxuyarkən insanı düşündürən hissəsidir və bu feil sifət tərkibidir. Sual olaraq necə sualına, nə cür, hansı suallarının birinə cavab verir? Deməli, feil sifət tərkibi olan hissə necə sualına uyğunlaşdırılan budaq cümlədir. Yəni, əvvəl bu cümlə budaq cümlə olub, sonradan dəyişdirilərək necə sualına cavab verən formaya salınıb. Biz bayaqların bunun nümunələrini görmüş olduq. O zaman qalan hissənin də, yəni kitabları xoşlayan hissəsinin də boş cümlə olduğunu qeyd edə bilərik. Yəni, bu da əvvəl boş cümlə olub. Və baş cümlədə sual meydana gəlməlidir. Kitabları xoşlayıram, necə kitabları xoşlayıram şəklində olacaq və baş cümlədə necə sualın yerinə elə, belə sözlərini, o və s. sözlərini əlavə edə bilərik. Yəni, elə kitabları xoşlayıram cümləni başlaya bilərik, sonra kitabı bağlaşı ilə elə kitabları xoşlayıram ki, oxuyarkən insanları düşündürsün şəklində biz tabeli mürəkkəb cümləmizi bərpa eləmiş olduq. İndi isə nümunələr üzərində işləyək. Verilmiş cümlələri diqqətlə oxuyun, tabeli mürəkkəb cümlələri sadə cümləyə çevirin. Nə istəmsən, onu da gətirdik. Baş cümlə, onu da gətirdik cümləsidir.
Çünki nə bağlayıcı sözü ilə bağlanıbdır. Bağlayıcı sözü ilə bağlanında birinci budaq ikinci tərəf baş cümlə olur. Baş cümlədən nəyi sualı meydana gəlir və budaq cümlənində həmin formayı salmalıyıq. İstədiyini gətirdi şəklində sadələşir. Hava günəşli olsa da hələ də soyuq idi. Sada vasitəsindən bağlanıb və birinci tərəf budaq cümlə olacaq. Sada qarşılaşdırma məzmunu yaradırdı. Deməli, baxmayaraq və yaxud da ki, halda sözündən istifadə edərək sadələşdirəcəyik. Hava günəşli olmasına baxmayaraq hələ də soyuq idi. Və yaxud da ki, hava günəşli olduğu halda hələ də soyuq idi. Deyə bilərik. Onunla görüşə bilməmişəm. Çünki həbsdə olmuşam. Çünki səbəb bağlayıcısıdır. Səbəb bağlayıcısından bağlananda birinci baş cümlə gəlirdi. Baş cümlədə nə üçün, nə səbəbə sualları meydana gəlir və sadələşdirərkən də həbsdə olduğum üçün onunla görüşə bilməmişəm şəklində sadələşir. Elə ki, payız oldu, həyətdə yarpaq əlindən gəzmək olmur. Elə ki, bağlayıcı sözdür, deməli, birinci tərəf budaq cümlə, ikinci tərəf baş cümlədir. Baş cümlədə nə zaman həyətdə yarpaq əlindən gəzmək olmur? Sual meydana gəlir. Payız olanda həyətdə yarpaq əlindən gəzmək olmur şəklində də sadələşir. Təzəcə gözümə yuxu getmişdi ki, həyətdən səs gəldi. Kitabəli bağlayıcından bağlanıbdır. Təzəcə sözü işlənibdir. Təzəcə işlənən tərəf həmişə budaq olurdu. Həyətdən nə zaman səs gəldi sualı meydana gəlir və gözümə yuxu gedəndə və yaxud da ki, təzəcə gözümə yuxu gedəndə həyətdən səs gəldi və yaxud da ki, gözümə yuxu gedən kimi həyətdən səs gəldi şəklində sadələşdirilə bilər. Yəni, müxtəlif formalarda sadələşir. Sadəcə, əsas buna diqqət eləmək lazımdır ki, nə zaman həyətdən səs gəldi sualına cavab vermiş olsun. Başa düşdünmü ki, oğrunu görəndə nə etmək lazımdır? Başa düşdünmü ki, ki tabeli bağlayıcısından bağlanıbdır. Burada mü bağlayıcı vasitə kimi götürə bilməlik, çünki sual cümləsinin yaranmasına xidmət edir. Başa düşdünmü nəyi sualı meydana gəlir? Deməli, birinci tərəf baş cümlə, ikinci tərəf budaq cümlədir. Və budaq cümləni nəyi sualına cavab verəcək formaya salmalıyıq. Oğrunu görəndə nə etməyin lazım olduğunu başa düşdünmü şəklində də sadələşir. Elə adam axtarırdı ki, hər şey görə bilsin. Necə adam axtarırdı? Sual meydana gəlir və budaq cümlə necə sualına cavab verəcək formaya salınmalıdır. Hər şey görə bilən adam axtarırdı şəklində sadələşir. Bizim məqsədimiz budur ki, təsərrüfatımızı inkişaf etdirək. Bizim məqsədimiz nədir? Sualımız budur. Nədir? Sual meydana gəlir. Və budaq cümləni nədir sualına cavab verəcək formaya salmalıyıq. Bizim məqsədimiz təsərrüfatımızı inkişaf etdirməkdir şəklində sadələşir. Əziz şagirdlər, dərsimiz bu qədər. Dinlədiyiniz üçün təşəkkür edirik.